Efirimizi davam elətdiririk. Şəhid ailələri və müharibə əlillərinin mənzil və fərdi evlə təminatı proqramı 2021-ci ildə 2 dəfəyə qədər genişlənəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev nazirlikdə keçirilən kollegiya iclasında bu fikirləri səsləndirib. Ümumiyyətlə isə cari il ərzində 3000-ə yaxın şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evlə təmin olunacaq və qeyd edilən müddətdə Bakı, Sumqayıt və Abşeron rayonunda bu proqram tam olaraq icra olunacaq. Bilirsiniz, prezident əslində məcburi köçkünlər üçün nəzərdə tutulan evlərin müharibə bitdikdən sonra, vətən müharibəsi başa çatdıqdan sonra şəhid ailələrinə verilməsinə qərar vermişdi. Çünki məcburi köçkünlər böyük qayıdışla əlbəttə ki öz yurdlarına, doğma yurdlarına qayıdacaqlar. İndi biz məcburi köçkünlər üçün tikilən bu evlərin ümumilikdə nə qədər şəhid ailəsi üçün nəzərdə tutulduğunu və bu istiqamətdə işlərin hansı yerdə olduğunu öyrənmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Murad Həşimova bağlanacaq. Murad bizi birbaşa xəttə gözləyir. Hər vaxtın xeyir, Murad. Hər vaxtınız xeyir, salamlayıram. Axşamınız xeyir. Axşamınız xeyir, biz də sizi salamlayırıq. Murad, şəhid ailələrinin evlə təmin olunması ilə bağlı işlər hazırda nə yerdədir? Məcburi köçkünlər üçün ayrılan evlərin şəhid ailələrinə verilməsi prosesinə başlanılıbmı və bu və yaxud da ki, nə vaxt başlanacaq, əgər hələ başlanmayıbsa və nə qədər şəhid ailəsi məhz bu evlərlə təmin olunacaq? Buyur, eşidirik sizi. Təşəkkür edirəm sualınıza görə. Ümumiyyətlə, şəhid ailələrinin ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə sağlamlığını itirmiş vətəndaşların sosial müdafiəsinin gücləndirilməsi Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin uğurlu sosial siyasətinin ana xəttini təşkil edir, bilirsiniz. Və elə Prezident İlham Əliyevin iştirakı ilə fevralın 25-də Ramana qəsəbəsində yaşayış kompleksində şəhid ailələri və müharibə əllərinə mənzillərin təqdim olunması bunun bir daha nümunəsi oldu. Mən onu qeyd etmək istəyirəm ki, bu məsələ şəhid əlləri və Qarabağ müharibəsi əllərinin mənzillə təminatı proqramı bu ildə davam etdirilməni geniş miqyas alır. Məsələn, əvvəlki illərin rəqəmlərinə nəzər yetirsək, 2018-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid əllərinin və müharibə əllərinin nəzərdə tutulduğundan 3 dəfə çox olmanın 626 mənzil və fərdi verilmişdi. 2019-cu ildə bu sayı 50% çox oldu, 934 mənzil və fərdi verildi. 2020-ci ildə isə 1572 mənzil və fərdi ev təqdim olundu və Prezident İlham Əliyevin göstərişinə əsasən keçmiş köçkünlər üçün inşa olunmuş mənzillərin şəhid ailələrinə verilməsi artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına keçdi və cənab Prezidentin 25 yanvar 2021-ci il tarixli sərəncamı ilə 2014-2019-cu illərdə uçot alınmış şəxslər, eyni zamanda 2020-ci ildə hərbi əməliyyatlar və o cümlədən də vətən müharibəsi zamanı şəhid olanların ailələri və bu müharibə əlilləri 5 il ərzində mərhələli şəkildə mənzil ya fərdi evinə təmin olunacaqlar və sərəncamda təsdiq olunmuş proqramlara əsasən 2021-2025-ci illərdə ev şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan 11 mindən çox şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evindən təmin olunacaq. Mən onu qeyd edeyim ki, bugünə qədər 9200-ə yaxın şəhid ailəsi müharibə əlli dövlət tərəfindən mənzillə təmin olunub. Və bayaq səsləndirdiyim o təkcə ötən il 1572 fərdi və mənzil verildi. Elə məhz dövlət başçısı da vurguladı, bu il 3000-ə yaxın mənzil veriləcək və həmçinin ötən dövrdə müharibə əlillərinə təkcə mənzil təminatı deyil, eyni zamanda da avtomobil təqdimatı məsələsinə qeyd etmək istəyirəm ki, bu proses də təbii ki, davam etdiriləcək. Və artıq Ramana qəsəbəsində olan o 9 mərtəbəli 30 bina hazırdır və ümumilikdə 1512 mənzildən ibarət kompleks bütün o zəruri sosial infrastrukturla təchiz edilib. Ərazidə bilirsiniz də məktəb, uşaq bağçası, klub icma mərkəzi və s. inşa olunub və bu proses yaxın günlərdə ən sürətli formada həyata keçirilməyə başlanılacaq və davam edəcək. Artıq da başlanılır və uğurla da icra olunacaq. Avtomobillə təminat məsələsinə də toxundu siz, Murad. Nə qədər avtomobilin eyni kateqoriyadan olan şəxslərə cari il ərzində verilməsi planlaşdırılır? Varmı belə bir rəqəm? Bu rəqəmi növbəti günlərdə İctimai İdarə tərəfindən açıqlayacaq. Mən amma bu ilə bağlı əvvəlki illərin göstəricilərini və bu sayları diqqət yetirmək istəyirəm. Məsələn, 2018-ci ildə 265 avtomobil, 2019-cu ildə 600 avtomobil, 2020-ci ildə 400 avtomobil təqdim olunmuşdu. Ümumilikdə bu vaxta qədər 7200
7200'e yaxın minik maşını bu kateqoriyada olan şəxslərə təqdim olmuşdu. Bu da Azərbaycan dövlətinin sosial siyasətinin əsas xəttini təşkil edən, xüsusilə də şəhid ailələri, müharibə ailələrinin təminatı məsələsində önəmli yerlərdən birini tutur təbii ki. Aydındır. Təşəkkür edirik sizə. Son məlumatları bizə təfərrüatlı şəkildə çatdırdığınız üçün bu önəmli işdə uğurlar arzulayırıq. Minnətdarıq.